Ningechevir State University, the head teacher of the Foreign Languages Department, Ismailova Metanet. Good day, my dear students. Today we shall continue our lesson. Our lesson for today is the text fuses and its types. Firstly, I would give you some new words from the text. These words are to protect, muhafaza etmek, fuse, eriyen koruyucu, link, alaka, rabite, to utilize, istifade etmek, to rate, ölçmek, installation, kurgu, kuraştırma, to replace, əvəz etmek, değiştirmek, overcurrent, artık cereyan, alloy, erinti, xəlitə, faulty, nöqsanlı, kusurlu. Fuses. Fuses are widely used nowadays as protection devices. Hazırda koruyuculardan mühafizə qurğusu kimi geniş istifadə olunur. They are utilized in various circuits, electrical equipment and installations. Onlar müxtəlif dövrələrdə, elektrik avadanlıqlarında və qurğularda istifadə olunur. Fuses serve to protect them against overcurrent and the short circuits. Koruyucular dövrəni artıq yüklənmə və qısa qapanmalardan qorumağa xidmət edir. There are different types of fuses in use nowadays. Hazırda istifadədə müxtəlif növ qoruyucular var. Of them, quartz sand fuses serve for voltages up to 500 volts. Onlardan kvars qumu 500-ə qədər gərginliklərdə xidmət edir. Fuses are commonly used in low voltage industrial installations rated up to 1000 volt. Qoruyucular əsasən 1000 volta qədər ölçülən aşağı gərginlikli sənaye qurğularında istifadə olunur. Fuse protection is based on a very simple protection. Əriyən qoruyucular çox sadə prinsiplərə əsaslanır. Case of a short circuit overcurrent, when the maximum value of current has been exceeded, the link of a fuse is heated to its melting point. Artıq cərəyan və ya qısa qapanma zamanı cərəyan maksimum qiymətini aşdıqda, əriyən qoruyucu ərimə nöqtəsinə qədər qızır. This opens the circuit and disconnects the circuit from the power source. Bu dövrəni açır və dövrəni enerji mənbəyindən ayırır. In case of a fault, one should replace the faulty fusible element by a new one. Nöqsan olduğu halda qüsurlu tezəriyən element yenisi ilə əvəz olunmalıdır. Fuses are used both in direct and alternating current circuits. Əriyən qoruyucular həm sabit, həm də dəyişən cərəyanlı dövrələrdə istifadə edilir. Fuses are used to protect circuits against overcurrent. Qoruyuculardan dövrəni artıq yüklənmədən qorumaq üçün istifadə olunur. In case of an overcurrent, the fuse link made of copper, zinc or lead melts and opens the circuit. Artıq cərəyan halında mis, sink və ya qurğuşundan hazırlanmış qoruyucu əlaqə əriyir və dövrəni açır. Sink, lead and their alloys are known to melt at a rather low temperature. Sink, qurğuşun və onların xəlitələri çox aşağı temperaturda əriyir. These metals have a low conductivity. Bu metalların aşağı keçiricilik qabiliyyəti var. Fuse links made from them must have a large cross-sectional area. Onlardan hazırlanmış qoruyucu linklər geniş xüsusi kəsişmə sahəsinə malik olmalıdırlar. Copper fuse links have a good conductivity, but they melt at a rather high temperature. Mis əriyən qoruyucu linklər yaxşı keçiricilikə malikdirlər, lakin onlar çox yuxarı temperaturda əriyirlər. There are several types of fuses nowadays, like plug type fuse and sand fuse. Hazırda əriyən qoruyucunun sıxac və qum qoruyucuları kimi növləri var. Fuses of this type are used for voltage up to 380 and 50 volt currents up to 6 and 600 amperes. Bu növ qoruyucular 380-500 volta qədər gərginlik və 60-600 amperə qədər cərəyanda istifadə olunur. About the other types of fuses,
You will learn from our next lesson. Goodbye.